Cəmil Asif buyursun səhnəyə. Cəmil Bakı Slavyan Universitetinin tələbəsidir. Hazırlaşsın Bakı Ali Neft Məktəbinin tələbəsi Gülay İbrahim. Mən Cəmil Ağasiyev 3-cü kurs tələbəsi, Bakı Dövlət Universiteti 3-cü kurs tələbəsi, kimya fakültəsində, kimya fakültəsində təhsil alıram sabah qruplarında. İlk öncə özümü təqdim etdim, indi dostum molekulu təqdim edəcəm. Bu hardasa dostum molekuldur, bir aydır mənim evimdədir, biz çox yaxınıq və o mənə insanlardan çox şikayət edir. Şikayətin nədən ibarət olduğunu birazdan sizə danışacağım. İlk öncə bir sual vermək istəyirəm. Burada su ilə bağlı hər hansı bir batil inanc bilən var mı? Suyun üzərindən tullanmaq kimi, yuxunuzu suya danışın və ya su içərkən ona xoş sözün deyə bir inanc, batil inanc eşidən var mı? Aha, okeydir. Əslində biz çoxumuz bunu batil inanc sayırıq, amma mənim, daha doğrusu nənəmin sayəsində bu araşdırmanı etmişəm, görmüşəm ki, həmin batil inancların doğrulu payı vardır. Aha, deməli, bu su molekulu, biz insana o qədər təkəbbürlü özümüzdən razıq ki, biz ən sadə şeyləri heç vaxt önəmsəmirik. Su molekulu da məsələn, su həyatımızda ən önəmli bir şeydir, amma biz ona o qədər də önəm vermirik. Amma düşünmürük ki, məsələn, digər planetlərdə yaşam olduğunu necə bilir, orada suyun olması ilə. Amma belə baxdığınızda həyatımızda su o qədər də önəm vermirik. Mən isə sizə suyun yaddaşından, suyun bizi necə hiss etdiyindən, bizim ifadələrimizi necə reaksiya verdiyindən danışmaq istəyirəm. Sadə bir eksperimentdən danışmak istəyirəm. Yapon alimi Imoto 400 stəkan götürüb və onlara hər birinə su əlavə edib. Eyni bir mənbədən olan su əlavə edib. Birinci stəkana xoş sözlər deyib, ikinci stəkana bəd sözlər deyib, üçüncü stəkana həzin musiqi dinlədi və dördüncü isə çox qarışıq bir musiqi dinlədi. Daha sonra onları kristal dondurduqdan sonra kristallarına baxdırdı. Görüb ki, hansını ki xoş söz deyilir, hansını ki həzin musiqi dinlətdirib, həmin suyun bütün molekullarının simmetri var və gözəl bir şəkil alır. Hansını ki bəd sözlər deyilir və çox qarşı musiqi dinlətdirib, həmin suyun bütün molekullar xaotik şəkildə çox gözəl olmayan bir formada yaranır. Suyun yadaşınıza belə subut edir və suyun daxilində qızılgül qoyulub, daha sonra qızılgül oradan götürülüb və dondurulub. Kristallarına baxdığında görülür ki, suyun bütün molekullarında həmin gülün şəkli var. Ola bilsin, bu biraz sizə inandırıcı, absurd bir fikirdir, amma mən sizə real həyatdan bir nümunə gətirməyəcəm. Hər kəs bulaq suyu ilə şəhər suyu arasındakı fərqi bilir. Məsələn, şəhər suyu datsızdır, özümüzü ağır istəyir, amma səbəb müxtəlifdir, biri bilir və ya bilmir. Amma əsas səbəblərdən biri budur. Suyun yaddaşı olduğu üçün o mənbədən bizim içdiyimiz krana gələnə qədər nə qədər yol keçir? Şəhərin səsküyü, maşınların səsküyü, insanların səsküyü, ətraf mühitin bütün səsini öz yaddaşında saxlayır, informasiyanı əldə edir və gəlir bizim qarşımıza. Biz o suyu içirik. O suyu içdiyi də neyə görə ağrı seyir? Çünki bütün məlumatlar məhz o suyun içində olur. Bütün o boruların içindən keçər ki, hər bir şey özünə çək. Amma bulaq suyu niyə bizi rahat hiss etdirir? Ona görə bizi rahat hiss etdirir ki, təqiqində heç bir şey yoxdur. Heç bir şey, bütün o torpağın arasından süzülür və bizi təmiz halı gətirir. Və sadəcə tərkibində azaca bir informasiya var ki, həmin informasiya da məhz o təbiətin gözəl səsidir. O gözəl səsi özünü çəkib və biz özümüzü rahat hiss edir. İndi son olaraq dostlar, bunu demək istəyirəm ki, su çox sadə bir şey olsa da bizim üçün çox önəmlidir. Gəlin suyu qoruyaq. İkinci deməyim odur ki, insan yaşından asılı olaraq 60-90% qədər sudan ibarətdir. Bu da bizə birimizi xoş söz deməyə səbəb yaradır. Çünki bizim daxilimiz suda ibarətdə olduğu üçün biz birimizi xoş sözləsək, daxilimizdəki su bunu eşidəcək və sevinəcək. Daxilimizdəki su sevinərsə, biz sevinmiş olacaq. Odur ki, dostlar, birimizi xoş sözləməkdə heç vaxt çəkinmək. Cəmili mövzu seçimi mənim çox xoşuma gəldi və izah qabiliyyətini də çox yüksək qiymətləndirirəm. Çox arzulayardım ki, Cəmil bu il bizim ölkəmizdə baş verəcək bir hadisənin də öz mövzusuna əlaqələndirərdi. Bilirsən ki, Cəmil bu il Azərbaycanda çox möhtəşəm bir tədbir keçiriləcək, təxminən bir aydan sonra. İslam ölkələrinin olimpiya oyunları bizdə olacaq və həmin o beynəlxalq yarışmanın da bilirsən ki, rəyimizi sudur.
su seçilir ve diğer bütün regionlardan remzi olarak suyun Bakı'ya gelme prosesi gelir. Çok hoşuma geldi izah kabiliyetinde, xüsusən onu bizim kifar xalq edebiyyatına əlaqələndirməyin, danışındakı sadə edilməyim çok hoşuma geldi, yüksək qiymətləndirirəm, uğurlar. Teşekkür ederim. Buyurun. İcazənizlə, Cəmil. Buyurun. İcazənizlə, mən də fikrimi bildirim. Çünki burada, belə deyək, əgər elindən danışırıqsa, burada ciddi bir, bir necə deyək, kritika da olmalıdır. Sən o Yapon alimi, sonra o gülün dondurulması və s. məlumatları hansı mənbələrə istinadən deyirsən? İlk olarak Wikipedia'dan, yani çox özümün məndə və dünya elm işçi, hər kəsin inanılır bir mənbə olaraq düşünürüm və oradan götürüm Wikipedia'dan. Okey. Deməli, mən belə deyim, Wikipedia elm aləmində heç bir zaman güvənilməyəcək bir mənbədir. Sənin Yapon alimi və o gül misalı şəhər mifi dediyimiz bir necə deyirlər məsələdir. Bəli, o barədə tədqiqatlar aparılıb, yəni dondurulması və kristallar. Amma o Yapon alimi və gül və s. sən əgər bir şəkildə yəni onları ifadə edirsənsə, onları yəni bildirməlisən. Hansı mənbədən götür? Yəni daha doğrusu etibarlı mənbədən götürməlisən. Çünki o məsələlər sən tam anlattığın qədər deyil və sənin məsələn bulaq suyu dediyin və şəhər suyu dediyinin dağlarının fərqli olması da səbəbi suyun yaddaşı deyil. Yəni suyun tərkibindəki müəyyən duzlardır və s. Amma yaddaşına bağlı olan hər hansı bir araşdırma yoxdur. Yəni məlumatı verəndə də düzgün mənbələrdən təqdim edilib o şəkildə istifadə edilib təqdim edilib. Yaddaşında sadəcə o Wikipedia olan mənbə hissəsindən onlardan da oxumuşam. Yəni onun əsaslarına bir də müəllimlərindən bunu tam olaraq yəni həmişə ilk başda ilk mənbəyi özün araşdırmalısın. Mən belə deyirəm. Çox sağ olun. Bizlər heyətinə və çıxışımıza minnətdarlığımızı bildiririk.